Kompüter, telefon və ya internetlə işləyərkən təhlükəsizlik sizi də narahat edir. Elə deyil? Nəyi qorumaq istəyirsiniz? Kimdən qorumaq istəyirsiniz? Məlumatları itirsəz nə baş verər? Xoşagəlməz nəticələrdən qaçmaq üçün hansı resursları sərf etməyə hazırsınız? Kompüterdə profilaktika və təhlükəsizlik. Hər şey istifadə olunan əməliyyat sistemləri və onun təqdim etdiyi proqramlardan başlamalıdır. Siz avtomatik yenilənməni seçərək işinizi asanlaşdıra bilərsiniz. İkinci vacib məsələ antivirusun quraşdırılmasıdır. Viruslar faylları, diskləri, məlumatlarımızı məhv edir, cihazları yavaşladır, bizim adımızdan başqalarına spam göndərir. Bir sözlə, rəqəmsal həyatı çox çətinləşdirir. Məlumatlarınızın təhlükəsizliyini təmin etməyin daha bir yolu faylların nüsxələrinin yaradılmasıdır. Bu, zədələnmiş faylları qısa müddətdə bərpa etmək imkanı verir. Nüsxələrin saxlanması üçün Dropbox, Google Drive, Mega, OneDrive kimi onlayn bulud yaddaşı sistemlərindən istifadə edə bilərsiniz. Siz məlumatlarınızı disklərin şifrələnməsi sayəsində də qoruya bilərsiniz. Bu texnologiya ilə məlumatların deşifrə edilmək ehtimalı minimuma enir. Diskləri şifrələmək üçün Full Disk Encryption texnologiyasına malik BitLocker və VeraCrypt proqramlarından istifadə edə bilərsiniz. Təhlükəsiz ünsiyyət. Telefonunuzla zəng edəndə, SMS yazanda, elektron məktub alanda, yaxud Facebook, Google, Hangouts kimi proqramlardan mesaj oxuyanda, digər insanlar sizin yazdıqlarınızı, kiminlə söhbət etdiyinizi və harda olduğunuzu izləyə bilərlər. Bu şəxsi məlumatları nəinki proqram tərtibatçısı, həmçinin internet provayderləri, kəşfiyyat xidməti və hüquq mühafizə orqanları da əldə edə bilər. Lakin məlumatlarınızın təhlükəsizliyi ilə bağlı zəruri tədbirlər görməklə ünsiyyətinizin anonimliyini təmin edə bilərsiniz. Şifrələnmiş və anonim üsulla ünsiyyət yaratmaq üçün bir sıra proqramlar mövcuddur. Bunlardan biri Jitsi adlanır. Jitsi internet üzərindən ani mesajlaşmanı, səsli və görüntülü ünsiyyəti dəstəkləyən pulsuz və open source proqramıdır. Proqram mesajda off the record, səs və videoda ZRTP, SRTP şifrələnmə növlərindən istifadə edir. Real zamanda kommunikasiya yaratmaq üçün www.meet.jit.c saytına daxil ola bilərsiniz. Bu texnologiya ilə işləyən www.appear.in, www.chatbi.org kimi digər saytlar da mövcuddur. Elektron poçtla ünsiyyətin təhlükəsizliyini təmin etmək üçün də bir sıra üsullar mövcuddur. PGP – Pretty Good Privacy. İstifadəçilərin tam məxfi şəkildə elektron informasiya mübadiləsinə imkan yaradan yüksək dərəcədə etibarlı kriptoqrafik proqramdır. PGP-də iki əlaqədar açar prinsipindən istifadə olunur. İctimai açar və şəxsi açar. Şəxsi açara ancaq sizin çıxışınız olur. İctimai açarınızı isə qarşı tərəflə bölüşürsünüz. Beləliklə, qarşı tərəf sizin ictimai açarınız vasitəsilə sizə şifrələnmiş məktub və yaxud fayl göndərə biləcək. Mailvelop. Mailvelop isə Google Chrome və Firefox üçün əlavədir. O, OpenPGP standartını istifadə edərək Gmail, Outlook, Hotmail, GMX poç xidmətləri üçün gizli ünsiyyət xidməti təqdim edir. Telefonda təhlükəsizlik. Siz telefonunuzu qorumaq üçün onu şifrələyə bilərsiniz. Telefonun daxili yaddaşını şifrələdikdə parol və ya PIN kod daxil edərək giriş əldə edirsiniz. Cihaz oğurlandıqda şifrələnmə məlumatların qorunmasına kömək edir. Bununla da heç kim sizin cihazda olan məlumatları əldə edə bilmir. Fərqli əməliyyat sistemlərində şifrələnmə funksiyası da fərqlidir. Ən geniş yayılmış Android və iOS əməliyyat sistemləri ilə işləyən telefonlarda şifrələmə nümunələrinə baxaq. Android-də şifrələmə. iOS-da şifrələmə. Telefonlar üçün ödənişsiz, sürətli və təhlükəsiz mesajlaşma vasitəsi kimi nəzərdə tutulan proqramlar mövcuddur. Bunlardan biri Telegram-dır. İnternet təhlükəsizliyi. İnternet təhlükəsizliyi dedikdə ilk növbədə hesablarımızın təhlükəsizliyi barədə düşünürük. Hesabınızı qorumağın əsas şərtlərindən biri etibarlı parollardan istifadə etməkdir. Bununla bağlı bir neçə tövsiyəyə əməl edə bilərsiniz. Parolunuz bütöv sözü ifadə etməməlidir. Ən azı 8 simvoldan ibarət olmalıdır. Böyük və kiçik hərflərdən təşkil olunmalıdır. Rəqəmlərdən və simvollardan ibarət olmalıdır.
Müxtəlif sayt və xidmətlər üçün hesab parollarınızı təhlükəsiz şəkildə saxlamaq üçün KeePass kimi proqramlardan istifadə edə bilərsiniz. Bir çox saytlarda Hypertext Transport Protocol Secure HTTPS protokolundan istifadə edilir. Bu, sayt və istifadəçinin cihazı arasında rabitə təhlükəsizliyini və məxfiliyi təmin edən protokoldur. Belə saytlarda məlumatların bütövlüyünü Transport Layer Security təmin edir. O, məlumatları şifrələyərək ötürür və kənar şəxslərin ələ keçirilməsinin qarşısını alır. Beləliklə, sayt istifadəçilərinin bölüşdükləri məlumatları və onların səhifələrdə fəaliyyətini izləmək qeyri-mümkün olur. Ötürülən məlumatlarda hər hansı dəyişikliyi və ya təhrif halı HTTPS tərəfindən qeydə alınır. VPN, yəni Virtual Private Network isə iki kompüter arasında məlumatları virtual tunel vasitəsilə şifrələyərək ötürən əlaqə vasitəsidir. VPN-lər iki nöqtə arasında virtual tunelin yaradılmasını və həmin tunel daxilində gedən informasiyanın şifrələnməsini təmin edir. VPN üçün istifadə olunan proqramlardan biri SecurityKeys-dir. Bəzi brauzerlər təhlükəsizlik üçün əlavələr də təklif edir. Məsələn, Chrome və Firefox üçün bu əlavələri yükləyə bilərsiniz. Virtual özəl şəbəkə üçün Browsec və ya ZenMate. Saytlara reklamsız baxmaq üçün AdBlock Plus. Saytlara təhlükəsiz daxil olmaq üçün HTTPS Everywhere. Bu videodakı qısa məlumatlara əsaslanaraq biliklərinizi artırmağa davam edin və rəqəmsal təhlükəsizliyi dəstəkləməyin yeni üsullarını öyrənin.